Sahibkar Ramil Hüseynov üzləşdiyi haqsızlıqlarla bağlı olaraq Binəqədi rayon məhkəməsi qarşısında tək adamlıq aksiya keçirib. Belə ki, vətəndaş iddia edir ki, təsərrüfatının inkişafı üçün komitə qərarına əsasən ona 120 min manat vəsait ayrılmalı olduğu halda bir neçə məmur tərəfindən onlara rüşvət vermədiyi üçün vətəndaşın sənədləri saxtalaşdırılıb və komitə qərarı oğurlanıb. Məsələ ilə bağlı Binəqədi rayon məhkəməsinə müraciət edən Ramil Hüseynov burada da ədalətsizliklə üzləşdiyini bildirir. Daha ətraflı video reportajda. Mən Hüseynov Ramil sahibkar, deməli 2014-cü ildən bu günə qədər 3 dənə məmur İqtisadiyyat Nazirinin sahibkarlara yardım fondunun sədri Şizad Abdullayev və Agrokreditin sədri Məmməd Musayev və Ağbankın sədri Azər Möfsümov adlı məmurlar mənim bütün sənətlərimi saxtalaşdıraraq komitə qərarımı Şizad Abdullayevin göstərişi ilə, mən rüşvət vermədiyimə görə, komitə qərarımı oğruyublar. Baxmayaraq ki, mənim evimə Azərqazbank qiymət qoydurubdu 150 min, digər mülkümə 145 min qiymət qoyubdu, digər mülkümə Azərqazbank tərəfindən. Buna baxmayaraq, komitə qərar verib ki, 120 min manat Ramil Hüseynova vəsait verilsin inkişaf etmək üçün. Şizad Abdullayev məndən rüşvəti ala bilmədiyinə görə, mən də prezidentimizə həqiqətən vicdanlı, ədalətli olduğuna görə inanaraq, prezidentimizə inanıb rüşvət vermədiyimə görə şəxsən Şizad Abdullayev mənim komitə qərarımı Ağbanka tapşırıb, komitə qərarımı oğurlatdırıbdır. Buna baxmayaraq, apellyasiya məhkəməsi, korrupsiyanın, baş prokuror yanında korrupsiyanın müstəntiqləri dəfələrlə olduğuna görə açıca bilmirəm. Ədalətsiz, qanunsuz qərar çıxardıbdır və buna baxmayaraq ədalətsiz, qanunsuz qərar çıxardığına görə mən vermişəm birinci instansiyaya, vermişəm apellyasiyaya, apellyasiyaya mənim xeyrimə qərar çıxardıb. Hesab edib ki, Binəqədi rayon məhkəməsi qanunsuz qərar çıxardıb və baş prokuror yanında korrupsiya idarəsinin qərarı qanunsuzdur. Mən yenə araşdırılan zaman qanun pozuntusuna kobud şəkildə yol verdiyinə görə, komitə qərarımı tapıb vermədiklərinə görə, qanunsuz kredit verdiklərinə görə, 60 hektar torpağımın sənədini fonda göndərmədiyinə görə, əvvəlcədəndən əlbirləşərək, Şizad Abdullayevlə bu üç məmur əlbirləşərək mənim sənədlərimi saxtalaşdırıblar, yenə də ədalətsiz qərar çıxartdılar. Vermişəm Binəqədi rayon məhkəməsinə, Binəqədi rayon məhkəməsinin sədri, baş prokuror Kamran Əliyev, korrupsiyanın rəisi əlbir olaraq Binəqədi rayon məhkəməsinin sədri qanunsuz qərar çıxardırlar. İndi mən verəcəm bunu 2 gün, 3 günün içində apellyasiya məhkəməsinə, apellyasiya məhkəməsi ədalətsiz qərar çıxartsa, verəcəm Avropa məhkəməsinə. Allah eləsin, ədalətsiz qərar çıxartsın. Çünki bunlar, mən adını çəkdiyim məmurlar, baş prokuror, korrupsiyanın rəisi, həmin o 3 məmur, həmin indi idarə heyətinin sədri, Binəqədi rayon məhkəməsinin sədri və yaxud Mahirə Kərimova, birinci açılışda Məhərə Kərimovaya deyirəm ki, xahiş edirəm ki, özünüzü bunların siyahısına salmayın. Özünüzü çirkin məmurların siyahısına salmayın. Cavan xanımsız, ədalətli qərar çıxat, vicdanlı, ədalətli qərar çıxat, qabağınıza tərəzi qoymuşsunuz. Bu kameraları işlədin, kamera işləyir, işləmir. Sual verirəm, Məhərə xanım deyir ki, qoy bir dənə fasilə eləyək, mən təhlükəsizlik idarəyə xəbər verim, kameranı işlətsinlər. Belə bu boyda. Azərbaycan Respublikasının prezidentinin bu boyda vəsait ayrılıb, bina tikilib, Avropa Məhkəməsinin qanunlarına, Avropaya uyğun bu boyda binalar tikilib, kameralar qoyulub ki, bu istənilən vaxtı çıxarılsın, istənilən vaxtı qoşulsun. Və belə ədalətsizlik, belə vicdansızlıq, belə allahsızlıq olar. Möhtərəm prezident, möhtərəm Mehriban xanım, və bu qanunlara kim nəzarət eləyir? Bu Azərbaycan Respublikasının bu adını çəkdiyi məmurlar 5-ci kolona qulluq eləyir. 5-ci kolon nə deməkdir? Onu cənab prezident bilir. Möhtərəm Mehriban xanım bilir. 5-ci kolon o deməkdir ki, xalqı prezidentin Mehriban xanımın üzərinə qaldıran qurum. O adını çəkdiyi məmurlar hamısı o 5-ci kolona xidmət edir. Cənab prezident, hətta belə indi sual verirəm ki, kamera işləyir, işləmir, deyir, yox. Da az qala deyək ki, Kamran Əliyev tapşırıb ki, o toku oradan çıxardın. Və belə allahsızlıq, belə vicdansızlıq olar. Kamera işləməsə də, cua protokola qeyd elədilər mənim dediklərimi, mənim çıxışlarımı. Dedim, möhtərəm hakim, çıxışlarımı elədim, faktları, sübutları dedim, prokurorda başını salıb aşağı, danışa bilmir. Ağzında söz topuq vurur.
Bunu deyəndən sonra, qanunsuzluq əməllərimdən deyəndən sonra, niyə məni çağırmadın, vəkilimlə məni çağırıb üzümüzü görmədin, izahatımıza əlavə soruşmadan qərar çıxartdın, başın salıb aşağı. Bunu qoyduq qırağa. Möhtərəm hakimdən xahiş etdim ki, möhtərəm hakim, sizi Ulu Öndər Heydar Əliyevin ruhuna ant verirəm ki, və Allaha ant verirəm və qurduğunuz o qabanızdakı tərəzinin Qurana ant verirəm ki, tərəzi kimi ədaləti qərar çıxartmalısınız. Ədaləti qərar çıxadın. Getdi müşavirə, gəldi, deyir Ramil Hüseynovun şikayəti təmin olunmaz. Bax, budur Binəqədir rayon məhkəməsinin sədri zakazla, tapşırıqla, sifarişla iş görür. Ayıb olsun, xəcalət çəksinlər, utansınlar ki, cənab prezidentin tutduğu siyasətə bunlar ləkə vurur. Allah eləsin, Allah eləsin, bir də Allah eləsin ki, apellyasiya rayon məhkəməsi mənim ziyanıma qərar çıxasın. Ki, mən burada çıxışdan, mən bu gəti götürdən də qutarım. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.